Emir. Ne oldu? Hiç ne? Sabahın xeyir. Sabahın xeyir. Ne olub, özünə zəhərmar yağır. Səhər səhər gəlmişəm, bir xoş yüzə göstərmirsən. Gülnar, görürsən ki, iş görəmdə, neynə mənim gözlürsən? Emir. Ay, Emir. Hə. Emir. Eşilirəm, Gülnar, denən, buyur. Axşam gedək gəzməyə, sonra da hardasa restoranda oturarıq. Niyə? Niyə də? Niyə? Hardan çıxdı ki birdən-birə? Elə də niyə deyirsən, elə bil hər gün kafe restoranda otururuz. Bir dəfə də çıxaq gəzək də, ancaq iş ev, iş ev. Biz məcburuq mütləq hardasa gedib oturmağa. Yaxşı da, əmmi. Görsən ki, şükürdəm də, xahiş edirəm, mani olmadı mənə. Sonra da evlənəcəyib, min dənə problem olacaq, bəhanən olacaq. Evlənilən hamısı belə deyir, deyir, sonra olmur, alınmır. Sən bilirsən ki, mənim imkanım yoxdur da, yəni mən tez-tez çıxım haradasa oturum, çörək yiyim səndən, gəziyim. Bizim hələ nə qədər xərclərimiz var, mən bunların öhdəsindən gəlməliyəm, mən işləməliyəm, xahiş edirəm, icazə ver qoy işləyim də, nə olar? Emin, narahat olma da, heç bir xərc olmayacaq. Necə yəni? Mənim bir dənə rəfiqəm var, bizi qonaq çağırıb. Restoranda öz atasındandır. Həm də deyir, gəl tanış olaq da, ən yaxın rəfiqəmdir, səndən tanış olmaq istəyir. Başa düşdüm sən, yaxşı. Gedərik, problem yoxdur. Onu da xahiş edirəm. Dənə imkan varsa, mən onlar işimlə məşğul olum, icazə verəsəm. Hə, onlar can. Onda... Zəhmət deyilsə, belə... Hə, problem deyil. İşlərini bitir, xəbər edin. Mütləq, mütləq xəbər edəcəksiniz.